Ermənistanın Türkiyə ilə hərbi sazışı var. Bəlkə Türkiyə hərbiçiləri orada gəlib təlim keçirdə bilirlər. Bəlkə F-16'lar Türkiyə inir və s. Bir adam bir şey danışanda. Sual yaxşı sualdır. Bunlar deyilməlidir. Bu məsələni elə biz xırdalayaq elə. Doğrudan çox əhəmiyyətlidir. Çox əhəmiyyətlidir. Çünki insanlarımız talaşı bilərdə qəbəriz olsun. Başım çıxmayan mənim məsələlər var ola bilsin. İndi bu söhbət daha yaxınlaşacaq. Üzr istəyirəm, səbirsizlik olmasın, görünməsin. Bəlkə Paşinyan ki, Qərbin əsası. Bəlkə KTMT-dən çıxır. Avrasiya Birliyinin rəhbəridir, dönəm sədridir. Bəlkə hərbi bazıların qaldırılması məsələsini sözdən o tərəfə gedən bir addım atırlar. Yox, hələ indi biz Ermənistanı qoyaq qıraq özümüzük. Yox, yox, mən deməkdən ki, bunun heç bir Azərbaycanda yoxdur. Yoxdur Azərbaycanda. Ədalətli olmaq lazım. Biz Azərbaycanda əhali, bizim cəmaatımız bir şey nəzərə almalıdır. Baxın, dünya tarixində çox nadir olan hadisələrdəndir. Postsovet məkanında yoxdur, dünya tarixində nadir hadisələrdən biridir ki, o separatçı qurum buraxıldı, yox oldu, məğlub oldu, bunu başa düşdük. Azərbaycanda Azərbaycanın bayrağı Qarabağın hər yerində, Ozbilan Xankəndə dalğalandı, bu da aydındır, olur belə şeylər, çox olur, çox olur. Əhali çıxıb, material çıxıb. Yəni, kimin üzərində o siyasət oynamacaq, o faktor yoxdur. Bu əhalini Dağlıq Qarabağ Respublikasını bir dənə sərəncamla yaradıblar. Amma o əhalini oraya 200 il ərzində daşıyıblar. 200 il ərzində formalaşmış, bax bu etnik situasiya dəyişdi. Bu Rusiyanın fəlakətli dərəcədə böyük məğlubiyyəti idi. Bu simvolik tərəfi budur ki, biz hərbi parad keçirdik. Türkiyənin prezidenti gəldi, paradı qəbul etdi. Qabağında şirkət olmuş Rus texnikasını aparıb göstərirdi. Bu, İndi də Bakı mərkəzindədir. Biz indi, yaxşı da, bizim hakimiyyət Rusiyanın burada zorakı üsullarla tarixən hər zaman fəaliyyət göstərdiyini yaxşı bilir, başa düşür. O, şərq diplomatiyasına məxsus şəkildə bir tərifnamə ilə, bir sağına soluna keçməklə, əzizim, qardaşım deyə-deyə bu dilə basır, o heç. Yəni, biraz bu bir növ bir qorumasını yaradır, bir növ qızışdırmaya getmir, kəskinliyə getmir, ritorika ilə ən azı yumuşatmağa çalışır münasibətləri. 92-ci ildə Pənah bəyin də təmsil olunduğu Avrupaz İlçibəy hakimiyyətində Rus təmsilçilərinə də, Yelçinə də, generalına da layiq olduğu dildə danışılırdı və dövlət çevriliş oldu. Özümüzdə. Bu da indi mən demə bilmirəm, bunu deyək, üzr istəyirəm. O dövrdə, Qafqazda ən qəti yönümlü, biraz da belə ifrat dərəcədə hətta. Biz idik, Azərbaycan idi. Azərbaycan yürüdürdü və yəni bir mənalı və açıq şəkildə. Amma qərb yönümlü siyasət yürüdən Azərbaycana qarşı 9-7 tətib olundu. 9-7 düzəliş oldu və çevriliş elədi. Və burada amma Rusiya MDB-yə daxil olan Rus qoşunlarını gətirən bütün hər şeyini, indiki oradakı başından yox idi. Verən Ermənistana diqqət edin, Paşinyan yox, indi bəzən deyirlər Paşinyan var. Güya Paşinyan siyasət. İstəyirəm Pəhər bəy, bu dediklərimi bir cəmləşdirib bir cümlə ilə yekunlu vurmaq istəyirəm ki, bizim də bu xüsusi bu informasiyanı tamaşaçılara çatdırmaq istəyirəm ki, Rusiyanın məğlubiyyətləri post-sovet məkanında yalnız və yalnız Azərbaycan arasındadır. Azərbaycanda yer edilən siyasi kurs Rusiyanın milli və dövlət maraqlarına cavab vermir. Azərbaycan hakimiyyəti Rusiyaya tabi, Rusiyanın gizli və açıq dövlət maraqları və planlarına uyğun getmir. Bu belədir. Amma burada böyük problem nədir? Bir dediyim kimi, ritorika, o da diplomatiyadır. O da o Ruslarda bir çaridvorstva deyilən bir termin var. Tək diplomatiya deyil. Həm də saray danışıq dili var da. Saray oyunları, saray deyək ki, yaxınlaşması, saray o göstərmə danışıq üsulları var. Bizim hakimiyyətimiz bunu ustalıqla Rusiyada, Ruslara qarşı, Rus rəhbərliyinə qarşı deməli, həyata keçirdir və öz şəxsi və dövlət təhlükəsizliyini təmin etməklə məşğuldur. Ən böyük problemimiz. Biz dünən yox, sıraha gün burada danışdıq bu barədə. Ən böyük problemimiz bizim daxilimizdə o dərin kök salmış o 5-ci kolonlar ki var,
O zaman bunların yəqin ki, ən böyüğü və nüfuzlusu Rusiyanın 5-ci kolonudur. Dövləti bugün idarə etməsindən gücləri çatmırsa da, amma istənilən formada istiqaməti dəyişməyə və təxribatlara gücləri çatır. Çünki ən böyük ömürlüsüdür bu. Hə, müəyyən mənada biraz inanım var, biraz Avropanın, biraz Amerikanın xırda para verər, müxalifətdə də var, iqtidarda da var, amma əsas oturuşu fundamental Rusiyaya aid 5-ci kolonudur. Sən bir şey dedin. Biz bizim dilimiz çox istəyirəm sözünüzün qüvvəti. Bu qətnamə ki var ha biz müzakirə edirik. Bu qətnamə kimin marağına xidmət edir? Birbaşa Babu Rusiyanın. Çünki Azərbaycanın o qətnamə birbaşa Rusiyanın müstəvisinə təbii. Bəli. Alternativ qoymur seçməyə. Seyirciler de ondan narahatdılar. Bu qətnamə bəli. Bir mənalı şəkildə Rusiyanın Azərbaycanda mövqelərini möhkəmləndirmək xidmət edir. Və indi burada, indi söhbət nədən gedir? Bizdə burada böyük bir təhlükə. Biz danışdıq bu təhlükədən, Pənah bəyin gəlməmişdi həmən gün. Biz yenidən bizim dövlət maraqlarımız və mövzuluğumuz həqiqətən də böyük bir təhlükə altına düşə bilər. Necə qoruyaq? Rusiyada baş verən hadisələr, baxın, Ukrayna cəbhəsində, baxın, bu günləri Pənah bəy də indi sual verir və dəqiqləşdirir ki, bu qərar aslında Rusiyanın və Rus pərəsliyin xeyrinədir, düzdürmü? Amma qərarın arxasında Fransa durur. Orada səs verən, paşa bəy, biz araşdırmalıyıq. Burada, burada, üzr istəyirəm, qoy, indi bu biraz tez-tez kəsirəm də sözünü bağışlayır. Yoxdur, söhbət edirik də. Amma, burada incə bir moment var. Məncə, bunun səbəbi nə erməni məsələsidir, nə demokratiya məsələsidir, həll edici olaraq. Mən bunu tez-tez deyirəm, bu gün təkrar. Sadə məsələdir. Var burada erməni amili, Ermənistana erməni pərəstlik. Var burada müəyyən qüvvələr, müəyyən liberal dairələr Azərbaycandakı antidemokratik tendensiya və meyllərdən səmimi şəkildə narahat olanlar var. Lakin mahiyyətcə əsas məsələ dünyada yeni, müstəqil, geopolitik güc mərkəzi formalaşır. Türkiyə və Azərbaycan nüvə olmaqla ondan qərbdə müəyyən dairələr, imperialist dairələr narahatdır. Necə ki, Rusiya narahatdır. O müstəqil güc mərkəzinin formalaşması məsələsinə qarşı olan tendensiya ki, əsrlərlə üzübəri gələn Türkiyə əleyhinə, Türkiyə əleyhinə, müsəlmanlar əleyhinə, indi Azərbaycan əleyhinə olan bir savaş alovlandırıblar Aralıq dənizi hövzəsindən üzü Orta Asiya qədər olan bir regionda və ərazidə. Bunun bir haqqıdır. Avropa Şurasında Aşpada Rusiyanın məsələsi müzakirə olunanda, Rusiyanın məsələsi, bu Ukrayna savaşından sonra, ha, bu savaşda, o müzakirə olunanda Rusiyanın mövqeyini müdafiə eləyən deputatlar, dövlətlərin parlament nümayəndələri, Azərbaycanla bağlı bu qərara səs verib. Yəni, maşıqlar daha böyükdür. Yəni, söhbət təhsil erməniz az filan məsələsidir. Məhz o deputatlar və o nümayəndəyə, mən bir neçəsini mən araşdırdım, baxdım, xüsusi maraq üçün gördüm, o da kimlər iştirak edib, hansı. O vaxtı mövqə, o dövlətlərin ki, parlament nümayəndələri Rusiyanı dəstəkləyib aşpada müzakirələrdə. O da Azərbaycan əleyhinə qədər səs verib. Bu göstərir ki, bu əslində Rusiya ilə bağlıdır. Bu siz deyən kimi bilavasitə, bəli, yeni güc mərkəzi bu Türkiyə ilə, regional Türkiyə girməyi ilə bağlıdır. Və bu məsələdə fransızlarla rusların mövqeyi bir mənalı üst üstədir. Ümumiyyətlə Fransanın Ermənistanda bu cür fəallığı Rusiyanın icazəsi olmadan mümkün deyil. Silah verməsi mümkün deyil. Silah daşıması mümkün deyil. Komissariyyat adı altında o şey müşahidəçi filan hərbçilərini gətirməsi mümkün deyil. Bu birbaşa Rusiya ilə razılaşdırılmış və İranın özünün Ermənistandakı iştirakı. Rusiya icazə verməsi mümkün deyil. Onlar şeyə, Zəngəzura nə sepah, nə qeyrisi, nə konsulluq aça bilməzlər. Rusiyanın birbaşa öz arasıdır da bu. Və siz dediniz, o çoxdan söhbət gedir. Cavabların biri, Türkiyə ilə müqaviləni o dolduran paketin qanunları davam olunmaq. Vahid hərbi məkan, vahid efir məkanı, vahid hüquq məkanı, vahid gömrük məkanı və s. istiqamətində ardıcıl sistemli heçindən çəkinmədən relə doğru gedən addımlar atılmalıdır. Bəlkə də bu prosesi sürətləndirəcək.